bütün onlar hamısı qanunu bilməməkdən və onların şəxsi qərəzli mövqeyindən irəli gəlir. Buna görə də şəxsən cavab verməlidir. Vəkillər Kollegiyasının üzvü vəkil Bəhruz Bayramov Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsinə qarşı məhkəmə iddiası qaldırıb. Buna səbəb bir neçə ay öncə yol polisinin vəkili güya sərxoş vəziyyətdə avtomobil idarə edərkən saxlaması və onun barəsində yalan məlumatları kütləvi informasiya vasitələri vasitəsilə ictimailəşdirməsi olub. Deməli, ilk əvvəl onu qeyd edeyim ki, mən bu məsələlərin mətbuata çıxarılmasının tərəfdarı deyildim. Ümumiyyətlə, mətbuat hadisəsi olmuşdu 20 oktyabr 2019-cu il tarixdə. Mənim bu məsələni inzibati xətada törətməkdə günahlandırırdım. Ayaq sürücü ilə gəlmişdim. Öz evimin qarşısında, o əsas yoldan 1 kilometr içəridədir, Rəsulzadə qəsəbəsində, dalandı demək olar. Və bu zaman Bakı Dövlət Yol Polisi İdarəsinin əməkdaşları Həsən Əliyev və digər xatırlamadığım adım şəxslər yaxınlaşdı və məcburi qaydada məni gətirdilər. Mən və bunlara etiraz bildirəndə ki, bu qanunsuzdur, mən ayaq sürücü ilə gəlmişəm, mən idarə eləməmişəm maşını. Bunlar mənə hədə-qorxu gəlməyə başladı və telefon vasitəsilə bildirdilər ki, Toğrul Həsən Əliyev, çəkiliş gəlsin. Yəni, mənim bu etirazlarım bunların xətrinə dəydi. Və mən bunlara əvvəlcədən də xəbərdarlıq elədim ki, bu qanunsuzdur. Sizin mənim razılığım olmadan mənim şəkilimi, fotomu, videomu çəkib mətbuata vermək tam qanunsuz bir haldır. Bu etirazlarıma məhəl qoymadılar və çəkiliş özlərinin çəkiliş qrupası idi. Həmin çəkiliş qrupası mənə çəkdi və sonra mən hadisə oldu 20 oktyabrda, mən 21 avtomobilimi götürdüm və dedim məhkəmə müstəvisində bir şey həll edəcəm, çünki onlar müraciət edəməli. Və 22 oktyabrdan başlanmış artıq mətbuat orqanlarında həmin video çəkilişi montaj ediblər. Qırıq-qırıq, yəni məqsəd, motiv ondan ibarətdir ki, məni biab edin. Baxmayaraq ki, orada etiraz edirəm ki, bu mənim razılığım olmadan mümkündür. Və 22 oktyabrdan sonra isə məhkəmə prosesləri başladı. Onlar müraciət elədi. Binəqədi rayon məhkəməsi qanun pozuntularına görə həmin, ümumiyyətlə həmin inzibati xəta haqqında işdə İnzibati Xətalar Məcəlləsinin 9-10 maddəsinin tələbləri, sonra sərxoşluğun müəyyən edilməsinə dair Nazirlər Kabinetinin qərarını isə 4 bəndini pozmuşdular. Heç bir qanun əsas yox idi, heç siz təsəvvür müayinə aparan həkim ad familiyasını yazmayıb. Ağayev R. Tam bütöv. Mənə protokol tərtibi olmayıb və bu qanun pozuntularına görə Binəqədi rayon məhkəməsi geri qaytardı. Sonra apellyasiya həmin qanun pozuntularını təsdiq elədi və bildirdi ki, İlkin icraatda geri qaytarılmalıydı. Yenidən müraciət edənlər Binəqədi rayon məhkəməsinə. Binəqədi rayon məhkəməsinin 19 aprel 2019 tarixli qərardadı ilə yenidən eyni əsaslar üzrə geri qaytardı. Hal şahidləri yox, müayinə düzgün aparılmayıb, çəkilişləri təqdim eləmirlər. Bunlar özlərinin rəsmi məlumatına görə güya məni avtomobili idarə edərkən qanun pozuntusuna yol vermişəm. Və o qanun pozuntusu nəticəsində məni saxlayıblar və işkili vəziyyət sərxoş olmağım müəyyən oldu. Mən isə vəsadətlər vermişdim ki, eyni zamanda ayaq sürücü xidmətindən sənəd almışdım ki, deməli, mən filan vaxtı Abayev adına parkın yanına, yəni duracağa gətirilmişdi öz evimin qarşısında. Bundan sonra qərardatdan şikayət vermədilər, mayın üçündən və sonra iyun ayında mənim sənədlərimi yenə qaytardılar. Mətbuatla müraciət edəndən sonra sənədlərimi qaytardılar və xitam qərarı verdilər. Özləri də həmin idarənin rəisinin imzası ilə mənə xitam qərarı daxil olub ki, kifayət qədər sübutlar olmadığı üçün və digər hallara görə sizin işinizə xitam verilir. Amma bunun nəticəsində nə baş verdi? Mən yenə qeyd edirəm ki, mən mətbuata üçün inzibati xəta törətmişəm. İnzibati xəta məhkəmə qaydasında həll olunmalıdır. Bunlar adi inzibati xətalar məcəlləsinin tələblərini bilmirlər. İnzibati xətalar məcəlləsinin 51.2-ci maddəsində göstərilir ki, barəsində inzibati xəta aparılan şəxsin razılığı olmadan onun fotosun, videosu çəkmək və mətbuata vermək qadağandır. Eyni zamanda Konstitusiyanın 32-ci maddəsi var, şəxsi toxunulmazlıq uyğundur. Mən inzibati xəta törətmişəm, bu məhkəmə müəyyən edəcək, törətmişəm, törətməmişəm. Təqsirsizlik prezumsiyası, həm inzibati xətalar məcəlləsinin 8-ci maddəsi, eyni zamanda Konstitusiyanın 61-ci maddəsi, Avropa İnsan Haqları Avropa Konvensiyasının 8-ci maddəsi, şəxsi toxunulmazlıqdır. Bütün bu qanunun tələblərinə riayət etməyərək, mənim foto videomu çəkməklə, mənim həm də mülkiyyət hüquqlarımı pozmuşdular. O isə ondan ibarətdir ki,
deməli mən vəkil fəaliyyəti ilə məşğul oluram, vətəndaşlarla və hüquqi şəxslərə hüquqi yardım, xidmət göstərirəm. Onların artıq o 22-si oktyabrdan başlayıb televiziyaları verməsi nəticəsində rəsmi sənədləri də məhkəməyə təqdim eləmişəm. Bir neçə hüquqi şəxs və fiziki şəxs mənlə müqaviləni bu əsaslar üzrə pozdu və bildirdilər ki, bizim həmin hüquqi şəxs bildirir ki, bizim şirkətin imicinə ziyan vura bilər sizin haqqınızda və ona görə müqavilələr qoyulur. Mən kompensasiya tələb edirəm. Təbii ki, kompensasiya, çünki bu, mən vəkillik fəaliyyəti ilə məşğulam. YouTube kanalında yerləşdirdiklər o foto videoları. İstər-istəməz vətəndaş, hər hansı bir hüquq şəxs mənlə müqavilə imzalayanda təbii maraqlanır və bu davamlı olaraq mənim mülkiyyət hüquqlarıma ziyandır. Eyni zamanda mənəvi cəhətdən mən sarsıntı keçirmişəm. Psixoloji cəhətdən bir neçə ay ümumiyyətlə hər hansı bir ictimaiyyət arasına çıxmaqdan çəkinmişəm. Vəkil iddiasında Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsindən təşrif xəbəri, üzr və 300 min manat təzminat tələb edir. Bütün onlar hamısı qanunu bilməməkdən və onların şəxsi qərəzli mövqeyindən irəli gəlir. Buna görə də şəxsin cavab verməlidir. Mənim əlində xitam qərarı var, məhkəmənin qərarları var. İndi cavab versinlər. Mənim haqqımda məlumatları yaymaqla məqsəd nə idi və ona görə də mən hesab edirəm ki, iddiam əsaslıdır və təmin olunmalıdır.